Bu yaxınlarda kənd təsərrüfatı nazir vəzifəsindən azad edilmiş Heydər Əsədovun Londonda atasının hesabına dəbdəbəli həyat yaşayan oğlu ilə bağlı Unikal.org saytı material dərc edib. Sayt yazır ki, ex-nazirin oğlu Asif Əsədzadə atasının Azərbaycan dövlətindən yayındırdığı pullar hesabına Londonda çoxlu mülklərə, Ərəb şeyxlərinin sürə biləcəyi ən bahalı avtomobillərə sahibdir. Hətta xarici kütləvi informasiya vasitələri Əsədovun oğlunun Ərəb şeyxləri ilə rəqabətə girdiyini dilə gətiriblər. Ötən il xarici mətbuatın gündəmində zəbt edən Asif Əsədzadə Azərbaycana məxsus dövlət nömrə nişanlı bahalı avtomobillə Böyük Britaniyanın paytaxtında hərəkət etdiyini hamı görüb. Görüntülərdən aydın olur ki, 90HO505 dövlət nömrə nişanlı Porsche-nin dayandığı küçə kifayət qədər bahalı maşınlar dayanıb. Qeyd edək ki, Ümumilikdə London hər zaman dünya eləcə də Azərbaycanlı millionerlər üçün sevimli məkan olub.